Bütün zülümlər əleyhissalama qarşı nəydən idi? Allah gətirir cəmaatın nəfsini vursun. Cəmaat istəyir, ürəyi istəyən adam olsun başında. Allah deyir, ürəyin istəyən yox, mən istəyən olsun. O da ona görə yox ki, özünü qabardıb bizi sındırsın. Yox, bizim xeyrimiz bundadır ki, biz istəyimizi onun istəyinə tabe elətdirək. Bütün tarixdə olan zülümlərin kökü ki, əleyhissalama o qədər zülm elədilər. Əyyamda biz danışdıq, xanım Zəhra barədə danışanda, hamısı kökündə o dayanır. Peyğəmbərin yanında nə nur adamlardır, baxırsan. İbadət eləyirlər, zikir deyirlər, səcdə eləyirlər. Bəziləri lap uzağa gedir, deyir, filan günah eləyəni öldürərəm. Baxırsan, maşallah, nə gözəl möminlərdir burada. Allah deyir, səbr elə, deyəm, saat göstərəcəm bunlar kimi. Sən səbr elə, hələ qiymət vermə bunlara. Gətirir, deyir, Əli sizə imamdır. İmtihan qoyur ortaya, indi həmin o nurani axsaqqallılar hamısı başlayır haqla düşmənçilik eləməyə. Başlayırlar mübarizə. Çünki nəfslə mübarizə aparmalısan haqqa tabi olmaq üçün. Nəfsə qarşı getməlisən.